Və sonda Yevlax rayonunun Yuxarı Qarxun kəndinin sakinlərinə bu dəfə iki qat bayram olub. Kəndə mavi yanacaq verilib. Qaz xəttinin açılış mərasimində rayon rəhbərliyi, Azərqaz İstehsalat Birliyinin nümayəndələri və kənd sakinləri iştirak edib. Bildirilib ki, kəndin qazlaşdırılması məqsədi ilə bir pilləli sistem əsasında ümumi uzunluğu 4632 metr müxtəlif diametrli politelin və uzunluğu 19690 metr müxtəlif diametrli metar borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 425 mənzilə qaz sayğacı və fərdi tənzimləyici quraşdırılıb. Daha sonra təbii qazın verilməsini bildirən rəmzi məşəl alovlandırılıb.